Abbasxan, qardaşlığın ən saf səsi, dağlar kimi ucalı sənə yaraşır, tarixində şanlı igidlər yaşır. Şəhid qanı ilə sulanmış torpaq, azadlıq sənin əbədi yaraşır. Xəzərin sahili, sazın nəfəsi, qopur ürəyimdən qardaşlıq səsi. Bir pak ürəkdən sevgi gəlirsə, o sevgi çağlayar, keçər hər kəsi. Muğamın səsində göz yaşı axar, xalçanda 1000 illik izlər qalxar. Şuşadan Naxçıvana qədər bu yer, hər addımda bir dastan ucalar. Əzdadlar səlnamə yazdı daşa, bir xalqın ruhudur hər bir naxaşda. Pakistandan gələn könül nəğməsi, ürəyində çalır can Azərbaycana. Novruzda tonqallar ümidlə yanar, Dədə Qorqud danışar, hikmət qanar. Bir millət, bir can, bir ürəkdəyik, bu dostluq əsrlər boyu qanar. Bakının küləyi öpər yanağım, Qarabağ miskili yandırar ağım. Sənin çörəyini yeyən doyar da, sənin mehrinlə əriyər dağım. Sənin üçün dua edər pak könlüm, səninlə bölüşər sevinci könlüm. Qardaşım deyərəm hər birinə, bu torpaq mənim də vətənim bildin. Bu torpaq mənim də vətənim bildin. Və son bənddə desin ki, bu könül səsi, duyğularla dolsun hər kəsin içi. Bu sevgi tək sözlə bitməz Abbas, can Azərbaycan, ürək tək səsi. Səsləndirdi Yaqub Mustafayev.